Düşmən Kəlbəcər istiqamətində növbəti dəfə təxribat törədib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. İyulun 26-sı saat gecə 3 radələrindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonu ərazisindəki müxtəlif istiqamətlərdə yerləşən döyüş mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərini atıcı silahlar və qumbaratanlardan intensiv atışa tutub. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür.